gideceğiz. Gidelim çöreği ama. Çöreği de her şey yoktu. Biz zaten az çöreği alalım. O zaman şey az çöreği, az çöreği yiyor. Ama çöreğsiz geçmeyeceğim ama az yiyor. Yani. Arkalanmam için yok. Kolesterin söylemek için yok. Sadece az yiyen insanım. Ümumiyetle. Ama ben de azalmışım demişim. Burada çöreğinde de vakit var. Şimdi aslında araz açlı kudurum arada çöreğe bir yedin kamağı var. Hello again. Özendim, düzendim, para gedirəm. Sədəri gedirəm. O da bir mağaza takmışam, Turay da böyle oldu. Yıkılım bir iş uzun dağındayım, bilmirəm geri adresine bakım. Orada elə bir ki, həyat bazıya giyinməli. Belə işaçılar zaha da düşebilirim, mağaza zaha da gidebilirim. İlba formaları kimi belə var, yay formaları 18, 20, 22, 25, yoksa burada var. Gidim alın, bir qədər makyaj elədim. Salam etmək için İstiydi. İndi soğuk oldu. Mən donaram. Gedim paltarımı dəyişim. Dəyişim təzəlifdə sizə şey eləyəm. Hello again eləyərəm. Ay eləyərəm. Yox, soğuktu soğuk. Dodamdakı pomadan soruşmaq istəyənlər Huda Beauty Trendsetter nədir? Trendsetter nədir ondan? Bildiniz, anladınız. Gittim paltarımı dəyişdim, gəldim. Bak, qalın giydi. İndi Lab şey istedim, saçımı moleküler keratin elətdirmək istedim. İndi üst qonşumu gördüm. Elə qəşəng gələmişdi, qıza deyirəm ki, gəlinə deyirəm ki, nə qəşəng yaraşır saçı ötökmüsən. Deyir, hə, keratin deyirəm, elə belə deyir moleküler. Hə, deyəcəksiniz ki, oyunları hissləmişdi. Onu hissləmiş, uşaqları görə hissləmişdi. Mən qonşuya düşmən kəsilən deyiləm ki, salamım yerimdə, söhbətim yerində. Çox xoşum gəldi sağlıqla, işlətsin xeyirliyə. Qəşəng də yaraşırdı gəlinə. Cavan gəlin, qəşəng yaraşır. Hə, oyun istəndiyim qonşu idi, hə. Ama geçen yaraşırdı. Ben insanlara kompliment demeyi sevirəm. Ne olsun ki istəmişdi. Fazan ayrı. Biri balıqdı, biri toğuk. Ne de quşdu. Fazan ayrı, fazan ayrı. Fazan quşdu, toğuqdı. Fazan balıqdı. Yani ki kompliment demeyi insanla salamlaşıb, söhbətləşmək ayrı. Sözün haqqına hissedilmək bir ayrı. İndi gidip görür. Korpus 1A. Pardadır, dediler qabağa geçirsən. Dönürsən qabaqdan. Getdim, gəldim sədərəydən. Bir sözlə fikirləşirəm, moleküler eləyim, keratin ya yox, xeyirli işlətsin, çox qəşəng görünür, xoşum da xoşum gəldi. Nəzərimə bu kəsim bəlkə elədim. Bəlkə elədim. Qadın hər zaman gözəl olmalıdır. Şeylər də aldım, evə gedəndə yadımdan çıxması göstərərəm, mamaya, özümə, sərimə. Amma mən sizə deyim ki, sədərəkdəki qiymətlər elə bu ətrafdakı mağazalarla eynidir, valla. Mən neçə dəfə mən buna əminliklə deyə bilərəm, amma sədərək yaxşıdır. Yaxşı şeylər var, söz demirəm. Mən sədərəyi bəyənməyənlərdən deyiləm, amma həmin o şeylər buralarda da var. Sadəcə bilmirəm niyə, mən sədərəyi giyib gələndən sonra onun güclü baş ağrılarım olur. Niyə bilmirəm, özümdən asılı deyil. Gəldim, özümə bir dənə qəşən statif aldım. Sağ olsun Elşən müəllim, 45 manatdan 8-ə düşdü, deyir dostum, dostum alır, dedilər, əpüdə görəm özü gəlibdir. Bilmən yaşda bir kişidir. Buracan hətta hündür tənzimlənə bilir, sadəcə büktüm qoydum ki, Səlimin gözünə görünməsin, piskinə qoyacaq Səlimin önlərini, mumması qurban. Ring light-ı da özündən var, light ring light deyirlər də, işığı. Yəni ki, işıq da tənzimlənir, boyu da tənzimlənir. Yəni ayaq üstə də istədiyim yerdə, lap divarın yanında arxa fon divar olsun deyə videoları çəkəcəm. İnşallah, tək Allah deyək. Videolar çəkmək, sizdən aktivlik həm Instagramda, həm YouTube-da, hər ikisində Rahimə avladım. Dostlarım, bu çox nazik, xoş bir parçadan sədərəkdən almışdım paltarımı. Paltar deyəndə dəstdir. Belə, gündəlik də giyinmək olar, həyat bacıya da giyinmək olar, şəhərdə çıxmaq olar əslində. Hətta burasını kökəlməmişəm, biləsiniz, oversize-dır.
Əslində oversize-də kəmərlə də eləmək olur. Bəzəsi kökər, bir şey. Kökərsəm də, arıqlasam da, mən özümə olduğum kimi qəbullanıram. Mən özümü sevirəm. Ailəm məni sevir. Pərəstişkarlarım sevir. Və hər zaman əks cinsin diqqət mərkəzindəyəm. Yəni, mən hər halimlə gözəlim. Bu da belə, amma çox səhərində çox. Bunu ayrı koftana giymək olar, bunu ayrı şalvarına, yuqqa ilə, hətta belinə nəsə taxmaq olar. Yəni, mən çox sevdim. Mənə mübarək, belə də qəşək durmuşam. Mənə mübarək, başmaqlarıma fikir vermirsiniz. İnci bu. Bunu almışam kinezioterapiyaya gedəndə, bu Bubnovskiyə, orada idman forması lazım olur giyinim. Çünki adətən mən yayda şortla ya t-shirt giyinirəm, ya britilkalar giyinirəm, ipli olanları giyinirəm. Ən böyükü bu idi. Valla, hamısı getmişəm, malamiyyət qaldı. XL yazırlar, nə bilim. Ela emə keçir. 2XL, 3XL yoxdur. Belə də olurmuş həyatda. Belə, bir dənələri mən sizə göstərmişdim maskalarımı. Orada bir bubblegum var idi. Dedi, a tövbə açılmaram. A tövbə, qızlardan apardım. Qızlar deyir, biz belə paketdə olan adına razı olub bir dəfəlik istifadə eləmişik. Hə, əlləşdirdilər, açılmadı ki, açılmadı. Dedilər, gedək təzəsini açaq, görək, bəlkə bu defekt çıxıb, təzəsini də həfır. Getdilər, upakovka təzə paketlənmişi, unpacking elədilər, açdılar. Təzəsi də açılmadı, dedik, çünki bu açılsa dəyişək. Fikirləşdik ki, müdürləri gələr, yəqin onun başı çıxar. Qoydum magazində, inşallah açılanda açılma formasını aydınlaşdırsalar, verərlər mənə. Daha fikirləşdik ki, mən də onlara dedim ki, əgər bunların heç bir hamısı bu gündədirsə, siz onu kampaniyaya geri qaytarın, çünki mən olmayan bir başqa alıcı olacaq. Sağ olsunlar, dedilər, düz deyirsən. İndi qoymuşam, orada gözləyirəm, xəbər müdürləri gəlsin, görüm aça biləcəkmi? İnşallah o maskanı. Maskanı açsalar, mən gedim maskamı götürsəm, mən sizə onu göstərəcəm. Bu bubblegumun yenə də deyirəm, əsli deyildi. Bubblegumun bahaları da olur. Bu Lady Star idi, Lady Shine idi, Shine. Nəsə göstərmişdim mən o firmada nə idi? Kitay idi. Deməyin Kitay idi, yəni açılmır. Kitayın çox gözəl açılanları var. Sizə dünən göstərdim ki, qızıl maskanı orijinal adı ilə baha 3 manatlıq, 3 manat 50 qəpikli maskanı 15 manat alan var. Kitaydı əzizlərim. Sadəcə orijinal adı ilə sırıyırlar. Orijinal Kitaydı, orijinal Çindir. Sadəcə Çin adı ilə, orijinal adı ilə sırıyırlar. Eləcə də bu Yəni ki, orijinal firmadır, sadəcə onun patentidir. Eləcə də siz Rachel-dir, nədir o, göz paçiləri filan alırsınız. Orijinaldır, Kitaydı, əzizlərim. 5 manatlıq sizi, 25 manat, 15 manat sırayan da olur. Super, orijinal. Belə siz edeyim də, anlatmırsınız.